Saatiniz xeyir olsun dostlar. Xəzərə baxırsınız, Can Güdən efirdədir. Can Güdəniniz mənəm, Doktor Tutfu Zeynalova və maraqlı, faydalı qonaqlarla bərabər qarşıdakı bir saatı bir yerdə olacaq və inanıram ki, sizə faydalı, maraqlı məsləhətlərimiz olacaq, məlumatlarımız olacaq. Efir nömrəmizi xatırladım, 012-404-3110 bizim studiyamızın əlaqə nömrəsidir. Can Güdən alt xətt Xəzər TV isə Instagram səhifəmizin ünvanıdır. Bugün nədən danışacaq? Bugün gözlərimizdən danışacaq. Gözlərimizin sağlamlığını necə qoruyaq? Hər hansı bir problem varsa, siqnal simptomları necə tanıyaq? Bundan başqa biz tiroid xəstəliklərindən danışacağıq. Yəni el arasında zob deyirlər və yeniyetməlik dövründə, yəni yeniyetmələrin psixoloji vəziyyətini dəyərləndirməsi haqqında da bugünkü qonaqlarımızdan söhbət edəcəyik. Günün təqviminə baxsaq görərik ki, fevralın 28-i beynəlxalq nadir xəstəliklər günüdür. Heç kimə xəstələnməyi arzu etmirəm. Arzu edirəm ki, ümumiyyətlə xəstəliklər həyatımızda nadirən olsun. COVID-19 haqqında statistik məlumata nəzər salsaq, görək ki, Azərbaycanda son sutkada koronavirus infeksiyasında 1041 yeni yoluxma faktı qeydə alınıb, 2693 nəfər sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 22 nəfər vəfat edib. Sırada sponsorlarımıza təşəkkürümüz var. Verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab sağlamlıqdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur və qeyd edim ki, mütəmadi olaraq müxtəlif beynəlxalq akreditasiyalardan keçən laboratoriya Türkiyə, Almanya, İngiltərə və digər ölkələrin laboratoriyaları ilə əməkdaşlıq edir. Sanlabın əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Digər sponsorumuz Sənan Xankişiyev diş implantasiya mərkəzidir. Sağlam ağız boşluğu və gözəl təbəssümün ünvanı məhz bu mərkəzdir. İmplantasiya, çənə əməliyyatları, üzdə çənədə mövcud olan defektlərin aradan qaldırılması üçün müraciət edə bilərsiniz. Belə ki, hal-hazırda implantlara endirimlər var. Nobel implantları 900, İsveç implantları İsveç implantları 900, Kore implantları 380, Almanya implantları 750 manatdır. Digər sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Uzman doktor Aytən Səfərova ekstra korporal mayalamanı cəmi 2800 manata sizə təklif edir. Siz də övlad sahibi olun əgər sonsuzluq probleminiz varsa və martın 11-i Lənkəranda Avicenna klinikasında Aytən doktorun qəbulu olacaq. Müraciət edin 050-455-82-82 nömrəsinə zəng edib qəbula yazıla bilərsiniz. Digər sponsorumuz Verazoldur. Verazol sağlamlığın keşiyində olur və uşaqlar üçün yeni imalə formasını təqdim edir. Verazolun maliyyə forması effektivdir, təhlükəsizdir və qurtların yaranmasını qarşısını alır və bağışıqda olan qurtları da məhv edir. Böyüklər üçün tablet forması da mövcuddur. Təşəkkür edirəm bütün sponsorlarımıza, sizə, səbriniz üçün və ilk qonağımızla biz gözlərimizdən danışacağıq. 012-404-3110 nömrəsinə zəng edin, suallarınızı ünvanlayın. Kimdir qonağımız? Yəni, biz gözlərimizdən danışırıq da Dünya Göz Bakı Xəstəxanasının oftalmoloq operator doktor Kənan Yıldırım studiyamızdadır. Biz refraktiv lazer cərrahiyyəsindən danışacağıq və hal-hazırda xoş gəlmişsiniz ilk növbədə. Çox şadam sizi görməyimə. Biz də elə. Eksimer lazer əməliyyatları hal-hazırda hər iki göz üçün 950 manata təqdim olunur Dünya Göz Bakı Xəstəxanasında və ağıllı linzalara da düz 50% indirim var. Sizə də təşəkkür edirik Dünya Göz Bakı Xəstəxanasına ki, belə insanların vəziyyətini nəzərə alaraq hal-hazırda endirim kampaniyası hal-hazırda da davam edir. Ümumiyyətlə, biz refraktiv lazer cərrahiyyəsi deyəndə nəyi başa düşürük və hansı metodları cəmləşdirir birində bu refraktiv lazer cərrahiyyəsi? Doğru xəstəni necə seçirik? Baxın, istəyirəm ki, bu mövzulara biz biraz aydınlıq gətirək. Şimdi kırma kusuru olan, yəni gözündə kırma bozukluğu olan miyopi, hipermetropi və astigmatın lazer cerrahisiyle kornea dediğimiz boynuz gışanın yeniden şekillendirilmesiyle kırma kusurunun ortadan kaldırılması işlemi refraktif lazer cerrahisi olarak adlandırılıyor. 6 numaraya kadar astigmat, 4 numaraya kadar hipermetrop, eğer göz boynuz gışası yeterli kalınlıktaysa 12 numaraya kadar miyopiyi biz lazer cerrahisiyle düzeltebiliyoruz. Lazer cerrahisinin birkaç çeşidi var. Daha önceleri yüzey cerrahisi dediğimiz PRK yöntemi yapılmaktaydı. Şimdi artık daha çok filepli cerrahiler yapılmakta. Söhbət LASIK'ten gidiyor. Evet, evet. Yani şu anda LASIK yapılıyor. Femtolasik dediğimiz bıçaksız lazer yöntemi şu anda en fazla tercih edilen. Çünkü keratom kullanmıyoruz. Keratom dediğimiz filep oluşturmak için kullanılan bir bıçak. Çoğu zaman kontrolsüz ve komplikasyonlara yol açabilen bir cerrahi yöntem. Biz kendi hastanemizde femtolazer dediğimiz tamamen lazer kontrollü, bıçaksız kesi yapan, filep cerrahisi oluşturan bir teknik kullanmaktayız.
Bu flap dediğiniz nedir? Flap, şimdi lazer uygulamak için korneada bir cep oluşturuyoruz. Korneanın bir kısmını kesiyor lazer, basınç teknolojisiyle kesiyor. Biz o kestiği kısmı kaldırıyoruz ve lazer uyguluyoruz göze. O kesilen kısmı tekrardan yerine koyuyoruz. Böylelikle hastanın kırma kusuru çok süratle düzeliyor. Artı birkaç tane avantajı var. Hastanın ağrısı olmuyor. Çok fazla komplikasyon riski az olan bir cerrahi yöntem. Yani bildiğim kadarıyla artık ertesi gün normal hayatına devam edebilir. Evet, hasta 24 saat sonra kendi işlerini yapabiliyor. Bir mesele de var. Nece olur ki? Mesela sizin de dediniz ki menfi 12'ye kadar biz götürebiliriz. Ama bazen olur ki menfi 3'de nömrəsi ama ameliyat olunmur. Bazıları menfi 10'da ameliyat olunur. Bunu neye göre karar verirsiniz? Kime olar kime olmaz? Şimdi hasta geldiği zaman ayrıntılı göz muayenesi yapıyoruz. Yani ön segment dediğimiz gözün ön tarafı ve arka segment dediğimiz gözün retinası, vitreosu ayrıntılı bir şekilde muayeneden geçiyor. Biz 12 numaraya kadar yapabiliyoruz ama gözün boynuz gıçasının yeterli kalınlıkta ve sağlamlıkta olması lazım. Yani göz boynuz gıçası ince ise bazen 2 numaraya bile lazer yapamadığımız durumlar oluyor. Keratokonus hastalığı potansiyeli olan hastalar veya keratokonus hastası olan hastalar oluyor. Onları da uzak duruyoruz, yapmıyoruz. Kontraindike dediğimiz, yani uzak durmamız gerekiyor o şeylerden. Yani gözün boynuz gıçasının yapısı bizim için çok önemli bu. Numarayı düzeltirken kaç numaraya kadar yapabiliriz, kaç numarayı yapamıyoruz veya kime yapabiliyoruz, kime yapamıyoruz onu ayrıntılı muayene ederken. Hastaların yaşı önemlidir mi? Tabii ki de biz hastanın gelişim çağının bitmesini istiyoruz. Bu da en erken 18 yaşını doldurmasını istiyoruz. 18 yaşını doldurmak yetmiyor. 18 yaşından en az 6 aylık bir dönemde numaranın büyümemesi lazım. Ki nüks oranı azalsın diye. Biz 40 yaşına kadar bu cerrahiyi öneriyoruz. Çünkü 40 yaşından sonra yakın görme bozuklukları oluyor. Normal gören her insanda 40 yaşından sonra, bazı insanda 42, 43, bazısında 50 yaşına kadar, ama eninde sonunda bir yakınla alakalı sıkıntı oluyor. O yüzden biz uzak görmeyi düzeltip yakın görmeyi bozmak istemiyoruz. 40 yaşına kadar bu lazer cerrahisini uygulayabiliyoruz. Bir meseleye de toxunmak istedim. Ola bilər mi ki nömrələr qayıtsın zamanla? Məsələn 19 yaşında, 18 yaşında əməliyyat oldu. Ama bir neçə il sonra gəlsin ki yenə gözümdə mənfi 1-2 yaranıb və belə bir hal yaşanarsa təzdən əməliyyat eləmək olar mı yenidən? Şimdi çok düşük bir ihtimal var. Ama biz bu ihtimali en aza indirmeye çalışıyoruz. Nasıl en aza indirmeye çalışıyoruz? Hekim tecrübesi ve teknolojik aletlerle bu oranı düşürmeye çalışıyoruz. Şu anda da %2 gibi bir oran var. Yani 100 hastadan ikisinde tekrarlama olasılığı var. Sebebi bellidir mi? Sebebini çok bilemiyoruz. Ama tekrarladığı zaman bile yeterli kornea kalınlığı varsa tekrardan onu biz düzeltebiliyoruz. Aydındır. 012-404-3110 əlaqə nömrəmizdir. Zəng edin, qonağımıza suallarınızı ünvanlayın. Əgər gözlərinizlə bağlı hər hansı bir probleminiz varsa. Mən isə elanı təkrar nəzərinizə çatdırım ki, Dünya Göz Bakı xəstəxanasında ekzemer lazer əməliyyatları hal-hazırda hər iki göz cəmi 950 manatadır və ağıllı linzalara da endirim var. Belə ki, ağıllı linza əməliyyatları hal-hazırda 50% endirimlə sizə təklif olunur. Bu əməliyyatın, Kənan bəy, hər hansı bir riski var mı ekzemer lazer cərrahisində? Yəni, yok demek daha doğru. Yani her ameliyatın kendine göre bir riski var ama bu ekzemer lazer ameliyatının yok gibi bir şey. Çok az riskleri. Çok az bir şey. Nasıl riskleri var? Numaranın eksik düzeltilmesi veya fazla düzeltilmesi. Flap sonrası flap komplikasyonları, yani tekrarlama, ufak tefek, yani çok önemli bir komplikasyon riski yok. Bəs göz dibinin vəziyyəti, məsəl üçün biz bilirik ki yüksək mioplarda göz dibində incəlmələr olur, orada müəyyən problemlər olur. Onu necə kontrol edirsiniz? Və ümumiyyətlə bəzən olur ki ekzemer lazer əməliyyatlarından sonra xəstə o qədər yaxşı görür ki anadan gəlmir, unudur ki bu nə vaxtsa miop olub və göz dibi müayinələrinə də gəlmir. Bax, bunu danışaq. Əməliyyatdan öncə və sonra göz dibi müayinəsi və kontrollar. Şimdi yüksək dərəcəli mioplarda 6 numaranın üzərinə biz yüksək dərəcəli miop diyoruz. Retinada incəlmələr oluyor. Yani retina doğuştan nasıl doğuyorsa ölene kadar da o boyutta kalıyor. Ama miopi dediğimiz hastalık gözün ön arka çapının büyümesiyle ortaya çıkıyor. Yani göz büyüdüğü zaman sabit bir
tor gışa var ve o içini örtmek zorunda. Hı hı. Göz büyüdüğü zaman da bunun yapısı inceliyor mecburen. Biz hastalara, her hastaya, yani düşük numaralı miyopisi olan hastaya da, hipermetropi olan hastaya da, astigmatı olan hastaya da ayrıntılı bir retina muayenesi yapıyoruz. Eğer ki retinada incelmiş alanlar varsa biz onu lazer fotokoagülasyonla yakıp belli bir süre bekleyip ondan sonra hastayı gözlükten kurtarmak için ameliyata alıyoruz. Hı hı. Yani onlar yapılmadan, eğer bu işlemler yapılırsa, gözde retina dekolmanı dediğimiz hadiselere kadar giden ciddi olaylar başa gelebiliyor. O yüzden biz ayrıntılı muayene, hı hı, incelmiş alanlar varsa biz lazerle orayı yakıyoruz. Belli bir süre bekleyip ondan sonra lazer ameliyatını yapıyoruz. Bu ameliyatlar mesela kadın ve kişiye bölsek, evet, diyelim ki kadınlar, çünkü müracaat eden daha çok genç hanımlar, evet, olur. Evet. Bundan sonraki dövrde diyelim ki hamileliği, aile kuracak vesaire. Evet. Orada o hamilelikte herhangi bir risk yaranabilir mi? Mesela yaxşı olar mı ki belki hamilelikten sonra gelsin ameliyata, yoksa hiçbir farkı yoktu? Şimdi hamilelik döneminde bu ameliyatı yapmıyoruz. Hı-hı. Yani kontraindike dediğimiz bir durum. Çünkü hamilelik döneminde korneanın yapısı değişiyor hormonal, hı-hı, değişikliklerden dolayı. Biz hamilelik döneminde bu işlemi yapmıyoruz. Ameliyat ki, ama hamileliğe eks gösteriş değil. Yani ameliyat olunandan sonra hamile kalma olar. Tabii. Ne kadar müddet sonra? Yani istediği zaman kalabilir. Öyle bir şeyimiz yok. Bir ay, iki ay, üç ay gözleyebilir. Yoksa yok. Öyle bir şeyimiz yok. Yani hasta istediği zaman hamile kalabilir. Yalnız normal doğumla alakalı, hı-hı, sıkıntılar olabiliyor. Ne gibi sıkıntılar oluyor? Normal doğum esnasında biliyorsunuz hasta doğurmak için ıkınıyor. Ikındığı, hı-hı, zaman da Valsalva manevrası dediğimiz bir manevra oluşuyor. O da gözde torgışada yırtıklara neden olabiliyor. Biz hastalarımız geliyor, biz normal doğum mu yapalım yoksa sezeryen mi olalım diye biz ayrıntılı muayene yapıyoruz. Eğer, hı-hı, retinasıyla alakalı bir sıkıntısı yoksa biz diyoruz ki yani bu artık sizin kararınız veya doktorunuzun kararı. Normal doğum veya sezeryen göz açısından bir sakıncası ama yok. Ama göz dibinde incelme varsa biz onları hemen lazerle yakıyoruz, hı-hı, incelmiş alanları. Ondan sonra da tekrardan kadın doğumcunun inisiyatifine bırakıyoruz. Yani sizin için sağlıklı neyse sezeryen, hı-hı, veya normal doğum, onu yapmasını öneriyoruz. Ümumiyetle gözünde hiçbir problem olmayan bir kadının, bir hamilenin göz dibi muayenesine ihtiyacı var mı hamilelik dövründe? Olur ki bazen gözünde hiçbir problem olmuyor ama doğuş zamanı tor gışağında kopma yaranır. Şimdi preeklemsi ve eklemsi dediğimiz, hı-hı, kadın doğumda bir sıkıntılı bir hem annenin hem de çocuğun sıkıntılı bir dönemi oluyor. Bunlardan sonra seröz retina dekolmanı dediğimiz göz arkalarına sıvı birikiyor. Bu genellikle kendiliğinden çekiliyor. Ama bazen sebat ettiği, dirençli olduğu durumlar oluyor. Hı hı. Biz böyle bir rutin bir uygulamamız yok. Yani her hamilenin doğumdan önce göz dibine bakılması gibi bir rutin bir uygulamamız yok. Ama bakılsa iyi olur. Aydındır. Yaş məhdudiyyəti de biz dedik ki 40 yaşa qədər olunması daha, evet, məqsədə uyğundur. Bəs 40 yaşdan sonra və yaxud kimin ki gözü uyğun deyil əməliyyata, bu insanlara alternativ olaraq nə təklif edirsiniz? 012-404-3110-dur dostlar əlaqə nömrəmiz. Suallarınız varsa buyurun anlayabilirsiniz. Şimdi gözü egzama lazer ameliyatına uygun olmayan hastalarda 18-40 yaş arasında biz fakik üyol dediğimiz, hı hı, ICL lenslerimiz var. Yani diyelim ki hastanın gözlük numarası yüksek veya gözlük numarası çok yüksek olmasa bile boynuz gışa yapısı uygun değil veya keratokonus hastalığı, hı hı, riski var veya keratokonus hastası, biz ICL dediğimiz gözün içine mercek yerleştiriyoruz. Akıllı merceklerden faydalanabiliyoruz. Hı hı. 18-40 yaş arası göz içi mercek yerleştirip hastayı gözlüğünden kurtarabiliyoruz. Hı hı. 40 yaşından sonra diyelim ki gözü Alzheimer lazer ameliyatına uygun değil veya gözü uygun olsa bile biz yakın görmeyi de düzeltmek için hastaya trifokal dediğimiz akıllı merceklerden koyabiliyoruz. Hı hı. Hastanın kendi doğal doğuştan olan merceğini alıp yerine yapay teknoloji ürünü, hem yakını hem uzağı hem ara mesafeyi gösteren, varsa da astigmatı da düzeltebildiğimiz torik lens dediğimiz lenslerden kullanarak hastanın görme seviyesini maksimuma çıkarabiliyoruz. Hı hı, yani berpa olunur. Evet. Dostlar, hal-hazırda elə qeyd edim ki ağıllı linzalardan söhbət düşmüşkən Dünya Göz Bakı Xəstəxanası ağıllı linzalara 50% indirim elan edib və eczimer lazer əməliyyatları hər iki göz cəmi 950 manatdır. Qonağımız isə Dünya Göz Bakı Xəstəxanasının oftalmoloq operator doktor Kənan
Yıldırım hal-hazırda studiyamızdadır və biz gözlərimiz haqqında danışırıq, söhbətimizi davam etdiririk. Presbioplara necə kömək edirsiniz? Yaşa bağlı olaraq yaxın görmə pozulan insanlara? Şimdi fako cerrahisi dediğimiz, yani katarak cerrahisinin çok ileri düzeyde gelişmesi sebebiyle artık insanlara yakın ihtiyacı olan insanlara biz rahatlıkla yakın gözlüklerinden kurtulmak için akıllı mercek ameliyatları öneriyoruz. Eskiden bu katarakların ilk çağlarında, yani ilk çağlar demeyeyim de 1990'lı yıllarda hastayı görmeyene kadar çok ameliyat etmek istemiyordu doktorlar. Niye? Çünkü komplikasyon oranı çok fazlaydı. Yani fako cerrahisi de gelişmemişti. Hastayı o zaman bıçakla yapıyorlardı ve hasta en son görmediği zaman geliyordu doktora. Göz içi mercek teknolojisi gelişmemişti. Gözün kendi merceği çıkarılıp merceksiz bırakılıyordu. O da hem fazla 1-2 metre görmeye sebep oluyordu. O yüzden hastayı en son aşamada ameliyat ediyorlardı. Ama şimdi artık katarakt ameliyatı, katarakt tespit ettiğimiz anda hastaya rahatlıkla siz bu işten kurtulmanız lazım ve bir an önce kurtulmanız sizin faydanıza diyoruz. Evveler yetişsin deyirdikseydi, evet, əksinə deyirik ki tez edək. Beklemenin faydası yok diyoruz ve ameliyat ediyoruz. Telefon xəttində tamaşaçımız var, vaxtımız var mı bilmirəm. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, xanım. Kimlə danışırıq? Xumar xanım. Xumar xanım, buyurun, canlı yayındasınız, sualınızı işidək. Həkimə sual vermək istəyirdim. Mənim kızımın 35 yaşı var. Gözü çox zəiflədi. Həkim keratokonus diagnozu qoydu. Mən bilmək istəyirdim, bu lazer cərrahiyyəsi ona olar olmaz. Aydındır. Təşəkkür edirik zənginiz üçün. Olar mı? Keratokonus xəstələrinə olmaz dediniz əslində. Ama bugün keratokonusdan əziyyət çəkən çoxdur insanlar. Evet. Keratokonusun evreleri var. 4 evresi var. Evre 1 veya 2'de ise biz kros yapıp keratokonus hastalarına PRK yöntemiyle gözlükten kurtarabiliyoruz. Bir kısım hastayı. Eğer kornea yapısı uygunsa. Yok, eğer kornea yapısı incelmişse biz hastalara halka teknolojisi uygulayıp görmesini, evet, kornea tabakasını halka takıp o şekilde görmeye rehabilite edebiliyoruz. Ama dediğim gibi keratokonusun evresi hangi aşamada ve korneanın yapısı ne durumda bir bakmak lazım. Aydındır. Ama eczemer lazer ameliyatlarına uygun hesap olunmur. Genelde evet, yapmak istemiyoruz. Aydındır. Onların görmesini bu berpa edir mi cross-linking veya keratokonus ameliyatları? Cross-linking teknolojisi yapılma amacı gözdeki incelmenin ve dikleşmenin durması. Yani, artmasın gittikçe. Evet, yani yapılan işlem öncelikle hastanın o anki görmesini korumak amaçlı yapılıyor. Yani daha göz daha kötüye gitmesin diye yapılıyor. Riboflavin denen bir B vitamini var. Onu göze damlatıyoruz yarım saat boyunca. Ondan sonra ultraviyole ışık altında onu ışıkta bekletiyoruz. Bu korneanın sertleşmesine neden oluyor. Yani korneadaki çapraz bağların daha da güçlenmesine neden oluyor. Birbirinin içine girer o bağlar. O incelmeyi ve dikleşmeyi durduruyor. Sıklaşır öyle mi? Sıklaşıyor. Ama ring teknolojisi farklı bir teknoloji. Ring teknolojisini biz hastanın görmesi için yapıyoruz. Daha iyi görsün diye yapıyoruz. Ring dediğiniz bu halkadır da gözün içine koyulan, linze falan değil. Evet, yok, halka. Bazen iki tane, bazen tek de, o hastanın gözüne göre değişiyor. Böyle görünür mü vizual var o halka hastanın gözünde? Yok, görünmüyor. Şeffaf bir şey. Kornea yapısı içinde belli olmuyor. Yani biz baktığımız zaman görebiliyoruz. Dışarıdan belli olmuyor. Onu koyanda nece? Orada flap kaldırıp koyursunuz yoksa hara orada takılır o halkalar? Flap kaldırılmıyor da orada da Alzheimer lazer korneanın içine bir cep oluşturuyor. Yani kesi yapıyor. Flap kaldırmadan biz o kesinin içine halkayı yerleştiriyoruz. Aha, cip kimi düzeldirsiniz, evet, evet, yeri evet, düzeldirsiniz. Evet, evet, ki yer, oynamazsa nere mi? Evet, orada kalıyor orada. Mesela daha sonra keratokonus xəstələrinin tövsiyələr verəsi olacaq. Bilirəm ki, onlara gözü ovuşturmaq. Evet, en büyük sıkıntımız evet. Yani keratokonus hastalarında en büyük problem gözü ovuşturma. Biz hastaları genellikle bunlarda alerjik problemler de oluyor. Suni gözyaşı, anti-alerjik ilaçlar vererekten o kaşınmayı en aza indiriyoruz ve hastaya gözünü kesinlikle kaşınmamasını istiyoruz. Keratokonus bizim korktuğumuz bir hastalık. Tedavisi olan, ya daha doğrusu şöyle konuşmak lazım. Tedaviye yardımcı olduğumuz tedavi çeşitleri var. Ama ilerleyebilen bir hastalık. Hastadan 6 ayda bir pentakan muayenesi istiyoruz. Eğer ilerleme varsa
Crosslinking denen bir ameliyat öneriyoruz. Hı-hı. Eğer crosslinking yaptıktan sonra ilerlemesi duruyorsa bizim için kafi. Ama bazen ikinci kere yapabildiğimiz, hı-hı, durumlar oluyor. Aydındır. Daha bir tamaşaçı var telefon hattında. Her vaktiniz hayır olsun. Salam. Kiminle danışırız? Filiya Han, Filiya'dır. Buyurun, eşitirəm sizi. Mən elə ki, şəkərəm, gözlərim tutulur. Hı-hı. Tor görür, malice tutayım. Elədim də, xeyr olmadı. Neçə yaşınız var? 60 yaşım var. Şəkəriniz necədir? 400, 500, 580. Kaç yaşında? Kaç yıldır şəkərdir? Neçə illik şəkər xəstəsisiniz? 3 ildir. 3 ildir. Aha, aydındır. Tamam gördü, elə. Ama çok yüksekti şekerleri, 400-500, evet, yani yüksek. O şekerle bizimle danıştığına böyle təcrübeləndim. Buyurun, 3 illik, 3 ildir xəbəri var güman ki, evet. Mən belə başa şimdi, düşürəm. Eğer ki 3 yıllık şeker hastasıysa çok retinopati beklemiyoruz. Hı-hı. Ama hasta daha önceden şeker hastasıysa, kendisi 3 yıldır bunu öğrendiyse retinopati yapma durumu var. Şimdi şeker hastalarında şöyle bir şey, şeker hastasının doktoru kendisi. Biz yardımcı doktor olaraktan şey yapıyoruz. Şeker hastası şekerini regüle etmedikten sonra biz bazı şeyleri kısmen yardımcı olabiliyoruz hastaya ve yaptığımız her şey çok iyi sonuç alamıyoruz. Hı hı. Şeker normale inmesi gerekiyor. Şeker hastalarında birkaç tane görmeyi bozan sebep var. En büyükü sebep retinopati dediğimiz diyabetik retinopatiye bağlı, hı hı, göz arkasında sıvı veya kanama birikmesi. Şeker hastalarında katarak daha erken gözükebiliyor metabolik sebeplerden dolayı. Genelde katarak da görmesini bozuyor. Bazen şeker hastası diyelim ki normal seyrinde devam ediyor. Bazen hastalar komaya giriyor. 500-600 şekere çıktığı zaman, şeker seviyesi çıktığı zaman gözün lensinin içinde su birikiyor. Hı hı. Bu su birikimine bağlı yalancı hipermetrop durumları oluşuyor. Yani hasta geliyor mesela 4 numara hipermetropu var. Biz ilk etapta ona gözlük veya başka bir şey yapmak istemiyoruz. Hastaya diyoruz ki bir şekerini kontrol ettir. Hı hı. Şekerini kontrol ettiğinde görüyoruz ki o 4 numara veya 3 numara hipermetroplar yavaş yavaş çözülüyor. Hı hı. Çünkü o sıvı miktarı yavaş yavaş lens dışına çıkıyor. Lens normal boyutuna erişiyor ve hipermetropi seviyesi azalıyor. Dediğim gibi şeker hastalarını doktorunu kendisi, biz sadece yardımcı olarak yani 400-500 şekerlerle gözün, evet, yaxşı, evet, görmesini gözlemek, evet, olmaz. Beklemiyoruz. Evet. Buna göre de məhz yəqin ki olunan müalicələr nəticə vermiyor. Çünkü hanım qeyd elədi ki müalicə olundum ama nəticə vermedi, gözüm yine pis görür. Evet. Hı-hı. Yani şeker seviyesi yüksek olduğu zaman maalesef çok bir şey olmuyor. Mütləq endokrinologa müraciət edin, qan, evet, şekerlerinizi tənzimləsin. Daha sonra oftalmolog da gözünüzdə yaranan problemleri aradan qaldırsın ki nəticə olsun. Çünkü buradan müalicə olunur ama oradan şekerleriniz yüksek olduğu müddətçe problemler yaranmağa devam edir. Devam yeni problemler yaranır. Evet. Vaxtımız tamamdır. Təşəkkür edirəm sizə. Ben teşekkür ederim. Tamaşaçılarını da nəzərdən çatdırım ki, Dünya Göz Bakı Xəstəxanasının oftalmolog operator doktor Kənan Yıldırım studiyamızın qonağı idi. Hal-hazırda Dünya Göz Bakı Xəstəxanasında eksimer lazer əməliyyatları hər iki göz cəmi 950 manatdır və ağıllı linzalara da endirim devam edir. 50% endirim də ağıllı linzalara tətbiq olunur. Odur ki, gedin, gözləriniz yaxşı görsün ki, bizə belə yaxşı-yaxşı hər səhər baxa biləsiniz. Cangüdən birazdan davam edəcək. Cangüdən davam edir dostlar. Növbəti qonağımızla biz tiroid problemlərindən danışacağıq. Yəni zob xəstəliyi arasında deyirlər. Bu haqda danışacağıq. Mən sələli sponsorlarımıza təşəkkürümü bildirim. Verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir. Nəticələrinə tam əminliklə güvənə bilərsiniz. Çünki Sanlab sağlamlıqdır və müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərir. Digər sponsorumuz Sənan Xan Kişiyev Diş İmplantasiya Mərkəzidir. İmplantlara endirimlər davam edir. İsveç implantları 900 manatdır, Almanya implantları 750, Koreya implantları cəmi 380 manatdır. Odur ki, müraciət edin və sağlam təbəssümə sahib olun. Digər sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Uzman doktor Aytən Səfərova övlad sahibi ola bilməyən ailələrin yanındadır. Ekstra korporal mayalama cəmi 2800 manatdır. Və mart ayının 11-i Lənkəranda Avicenna Medical Center-da uzman doktor Aytən Səfərovanın qəbulu olacaq. 050-455-82-82 nömrəsindən zəng edib qəbula yazıla bilərsiniz. Digər sponsorumuz Vera
virazı olur. Virazol sağlamlığın keşiyində olur və uşaqlar üçün yeni imalə formasını təqdim edir. Virazolun imalə forması düz bağırsaq istifadə olunduqdan sonra bağırsaqda olan qurtları məhv edir və yenidən yaranmasını qarşısını alır. Böyüklər üçün tablet forması da mövcuddur. Təşəkkürlər. Və keçək mövzumuza. Mövzumuz tiroid xəstəlikləridir və HB Güvən Klinikasının güvəndiyimiz endokrinoloq həkimimiz Dr. Gülay Həsənqızı studiyamızdadır. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. Ümumiyyətlə, biz endokrinoloq deyəndə, niyəsə hamı deyir ki, şəkər həkimi. Gəlin elə girişi ondan eləyək ki, endokrinoloq kimdir? Hansı problemlərdən məşğul olur və müraciət edən insanlar, məncə bu haqda məlumatlı olsalar, yanlış qatlara getməzdir. Doğru, bəzən pasientlər gəlir şəkərli diabet xəstəliyinə görə və müayinə əsnasında şikayətlərinə əsasən pasientin tiroid problemi də olduğu aşkarlanır və pasientlərin şey ki, doktor, siz həm də zob həkimisiniz, mən elə bilirdim şəkər həkimisiniz. Və ya qapıda öz aralarında söhbət edirlər. Bəli, bu əslində ona görə belədir ki, tiroid xəstəlikləri, xüsusilə də tiroidin bu cərrahi müalicə tələb edən xəstəlikləri multidisiplinar yanaşma tələb edir. Yəni, burada radioloqda, ümumi cərrahda, bəzən onkoloqda, nükleer tıbçıda hamımız birlikdə bir qərar vermiş olur. Amma tiroid xəstəliyi olan pasientin ilkin müraciət etdiyi həkim kəsinliklə endokrinoloq olmalıdır. Endokrinologiya bütün daxili sekretsiya vəzləri, endokrin vəzlər, yəni bütün hormonal problemlər həmçinin metabolizma xəstəlikləri ilə, məsələn, lipid metabolizmasının pozulması, sümük metabolizma xəstəlikləri və bir sıra metabolizma lipid xəstəlikləri. Mübadiləsi deyəni xolesterinləri nəzərdə tutulur. Yəni, onlar da bütün mübadilə xəstəliklərinin çoxu demək olar ki, endokrinoloqun məşğul olduğu sahədə sadəcə olaraq dünyada diabet çox yayıldığına görə, daha çox rast gəldiyinə görə çoxumuz şəkər həkimdir deyə tanıyırıq endokrinoloqları və hər dəfə də diabetdən danışırdım, bu dəfə tiroid xəstəliklərindən danışmaya qərar verdim. Tiroid xəstəliyi ümumiyyətlə deyəndə biz nəyi nəzərdə tuturuq, doktor? Tiroid xəstəlikləri ümumiyyətlə tiroid vəzinin xəstəlikləridir və bunu iki böyük qrup altında formalaşdıra bilərik. Birinci, qalxanvari vəzin strukturunun, görünüşünün, quruluşunun pozulması ilə gedən xəstəliklər. Bunu, məsələn, biz ultrasəs müayinədə aşkarlaya bilərik ki, və yaxud da bəzən vizual görərək və yaxud da əlindən palpatsiya edərək ki, qalxanvari vəzin ölçüsü böyüyüb. Ümumiyyətlə, tibdə, Azərbaycan dilində tibdə qalxanvari vəzin ölçüsünün böyüməsi UR adlandırırlar. Buna rus dilindən gəlmə zob kimi insanların çoxunun tanıdığı, amma UR və yaxud da zob dedikdə tibdə yalnız qalxanvari vəzin ölçüsünün və qeyri-şiş mənşəli ölçüsünün böyüməsi nəzərdə tutulur. Ölçüsünün dəyişməsi, böyük olması, kiçik olması, düyünlərin olması, bunlar qalxanvari vəzin struktur dəyişiklikləridir. Bunu biz qan analizi ilə bilə bilmərik. Bu, yalnız ultrasəs müayinəsi zamanı, palpatsiya zamanı aşkarlanır. Və var qalxanvari vəzinin funksional dəyişikliyi, yəni funksiyasının artması və yaxud da azalması ilə gedən dəyişikliklər. Bunu da ultrasəs müayinədə görə bilmərik, əlindən hiss elə bilmərik. Bunu yalnız qandan yoxlanılan tiroid hormonlarına əsasən qərar verə bilirik. Ona görə bəzən pasientlər, məsələn, müalicə yazarkən doktor, mənim uzimdə heç ultrasəs müayinəmdə heç bir şey çıxmayıb, niyə mənə dərman təyin edirsin deyəndə, çünki qalxanvari vəzin düzdür, adətən struktur dəyişikliyi, quruluş dəyişikliyi və hormonal dəyişikliyi eyni zamanda müşahidə oluna bilir. Amma bəzən ola bilir ki, quruluşda ciddi bir dəyişiklik yoxdur, amma hormonlarda dəyişikliklər və əsasən tərsini görürük. Tiroid çox böyükdür, hətta tiroidin xərçənglərində belə hormonlar ideal normada ola bilir. Yəni, hormonun normal olması hələ tiroiddə problem yoxdur demək deyil. Quruluşunda problem yoxdur demək deyil. Quruluşda problem olması hormonların normal olmayacağı demək deyil. Ona görə biz qalxanvari vəzi xəstəlikləri haqqında məlumat əldə etmək üçün həm qan təhlilləri verməliyik, həm ultrasəs müayinədən keçməliyik. Yəni, bir ultrasəs müayinəsinə əsasən dərman müalicə təyin olunmaz. Niyə xəstələnir bizim qalxana bənzər vəzimiz? Qalxanvari vəzinin, əgər söhbət qalxanvari vəzinin
hormonal, yəni funksional dəyişikliyindən gedirsə, bu birinci Azərbaycanda da xüsusi bəzi zonalarda yod çatışmazlığına bağlıdır. Çünki qalxanvari vəzi hormonun əmələ gətirən əsas ana maddədən biri yoddur. Yod defisiti olduqda qalxanvari vəzi kompensator olaraq böyüyür. Loru dildə desək, böyüyür ki, bəlkə daha böyük vəz, daha çox hormonu ifraz edə bilər və yaxud da daha çox yodu tuta bilər. Və ona görə bu da xüsusilə dağlıq, dağ ətəyi zonalarda yaşayanlarda olur. Bəli, çünki daha yüksəkliklərə qalxdıqca istər torpaqda, suda, havada yod defisiti var. Ona görə hal-hazırda Səhiyyə Nazirliyinin qərarı ilə istifadə etdiyimiz qida duzlarının çoxu yodlaşdırılır. Elə o sualı verəcədim. Yod qəbul edəkmi? Bu yod qəbulu həkimin tövsiyəsi olmadan yod qəbul etməyək. Çünki bəzi dönəmlər var ki, xüsusilə də hamiləlik dönəmində yoda qarşı olan tələbat artır ki, məsələn, gündəlik 200-250 mikroqram yod tələbatı olmuş olur. Bu zaman bəli, həkimin yenə tövsiyəsi ilə yod preparatı qəbul etməyə ehtiyac olur. Yenə bəzi dövrlərdə, çünki biz son vaxtlar çox görürük, xəstələr kontrolsüz olaraq yod qəbul edirlər və bu da qalxanvari vəzin funksiyasını pozur. Hətta tiretoksikozla, zəhərli zobla belə gələn pasiyentlər var. Kontrolsüz, lazımsız yod qəbuluna bağlı. Əgər yodlaşdırılmış duzlardan istifadə ediriksə, yəni adətən kifayət etmiş olur. Bəzi dönəmləri çıxmaq şərtilə. Yeməklərdən ala bilərik mi? Yeməklərdən daha çox dəniz məhsullarından ala bilirik. Biz də millət olaraq çox dəniz məhsulu istifadə etmirik ya onun mövsümü olaraq istifadə edirik. Amma dəniz məhsulları yodla çox zəngindir. Bir də orada bir paradoks var, belə çaşdırıcı bir şey. Pasiyentlərin çox elə bilir ki, dəniz duzu yodlu duzdur. Elə deyil. Yəni, dəniz duzunda kəsinliklə yod yoxdur. Baxmayaraq ki, dəniz məhsulları yodla zəngindir. Ona görə bəzi xəstəliklər var ki, biz pasiyentə yodsuz diyet tövsiyə edirik. Xüsusilə də xəstə radioaktiv yoda hazırlaşırsa, o zaman yodsuz diyet zamanı, məsələn, dəniz duzundan istifadə etməyi, yodsuz duz kimi dəniz duzundan istifadə etməyi tövsiyə edirik. Qalxanvari vəzin funksiyasının pozulmasının digər əsas səbəblərindən biri qalxanvari vəzin autoimmun prosesidir. Autoimmun tiridit deyilən bir şeydir. O zaman qanda antitellər qalxanvari vəzə qarşı xüsusilə antitellər olur. Bəli, çox yüksəlir antitellər və antitellər yüksəldikcə bədənin öz doğma toxumasını, öz doğma vəzini yad cisim kimi bilir və ona qarşı savaşa keçir və qalxanvari vəz hüceyrələrini dağıdır. Qalxanvari vəz hüceyrələrini Yəni, bədən özü öz vəzini yeməyə başlayır. Bəli, yeməyə başlayır və yeməyə başladıqca qalxanvari vəz hüceyrələri dağıldıqca funksiyası da azalmağa başlayır. Bu zaman dünyada elə bir müalicə metodu yoxdur ki, qalxanvari vəzin dağılmış hüceyrələrini bərpa edə bilsin. Bu mümkün deyil. Əlimizdən gələn dağılmış hüceyrələrin ifraz edə bilmədiyi hormonu əvəz edici hormon terapiya şəklində bədənə qoymaqdır. Çünki bədənin orqanizmdə proseslərin getməsi üçün çox da önəmli deyil. Onu biz hormonu çöldən mi aldıq, ya tiroid vəzi özüm ifraz edir. Əsas odur ki, o hormon, yetər ki, o hormon bədənimizdə normal səviyyədə olmuş olsun. Və digər qalxanvari vəzin autoimmun xəstəlikləri də var. Məsələn, Graves xəstəliyi. O zaman isə Hashimoto-dan fərqli olaraq qalxanvari vəzin funksiyası azalmaz, artar. Ümumiyyətlə, qalxanvari vəzin funksiyasının azalması hansı simptomlar ola bilər? Qalxanvari vəzin funksiyasının azalması buna el arasında tənbəl zob deyirlər. Yəni, ya az işləyir, ya çox işləyir. Bəli, xəstəlik budur. İndi mən haradan bilim, az işləyir məndə, yoxsa çox işləyir? Qalxanvari vəzi birinci şikayət, bunu həkim bilir, amma hansı şikayətlər verir? Qalxanvari vəzin funksiyasının azalmasına erasında tənbəl zob deyirlər və çox gözəl ifadə edirlər əslində. Çünki qalxanvari vəzin funksiyası azaldıqda insan ruhsal olaraq və fiziki olaraq tənbəlləşir. Yəni, halsızlıq, əzginlik, adinamiya, xəstədə kilo verə bilməmə və yaxud da çəkisinin artması. Söhbət burada 20-30 kilo çəki artırmaqdan getmir. Söhbət 5-6-7 kilo çəki artırmaqdan gedir. Çünki mübadilə zəifləyər. Günün ortasında yuxulluq halı, xəstə daim yatmaq istəyir, saç dökülməsi ola bilir. Ümumiyyətlə, tiroid hormonları başdakı tükdən tutmuş dırnaq ucuna qədər hər şeyə təsir edir. Yəni, ona görə onun çox çeynənmiş söz olsa da doğrudan orqanizmin orkestri deyə adlandırırlar. Dirijoru. Bəli, dirijoru deyə adlandırırlar. Və
qalxan vəri vəzin funksiyası azalır. Unutqanlıq da bağlı ola bilər. Bəli, bəzən ola bilir. Həm unutqanlıq olur, həm saç dökülməsi olur. Yaddaş pozğunluğu verə bilir və insanın ruhsal halına da təsir edir. Yəni ruh düşkünlüyü, depressiv hal, hətta psixiatrlar belə depressiyaya müraciət edən xəstələrin altında bəlkə hipotiroid var deyə araşdırırlar və ruhsal halına da insanın təsir edər. Qadınlarda adətə təsir edir. Bəli, istər qadınlarda, istər kişilərdə həm funksiyasının artması, həm azalması kəsinliklə təsir edə bilir bu hala. Və qalxanvari vəzin funksiyasının artması isə sanki bunun tamamilə əksi olan şeylərdir. Çəkidə azalma olar. Baxmayaraq ki, metabolizma o qədər sürətlə gedir, xəstə çox acar, gündə 5-6 dəfə yemək yer, ona rağmen çəki çox azalmağa doğru gedər və ürək döyünmə artmış olar və qalxanvari vəzin funksiyası azalanda da əksinə ürək döyünmə azalmış olar, 60-ın altında olur və hər iki ürək döyünmənin artması və azalması ilə yanaşı ən qorxduğumuz bir xüsusiyyət ürək ritminə belə təsir eləyə bilir. Yalnız qalxanvari vəzin funksiyasının artması deyil də, azalması da ürək ritminə təsir eləyə bilir. Qalxanvari vəzin funksiyası artanda istiyə qarşı dözümsüzlük, yəni çox istilənirəm, tər basır kimi şikayətlər ola bilir, əllərdə əsmə ola bilir və xəstələr əksinə ruhsal olaraq, ruh düşkünlüyü falan yox, daha agressiv, səbirsiz, tələsən, işləri tez-tez görməyə çalışırlar, çox səbirsizdənlər, belə öfkəli olurlar və qadınlarda üstəgəl ağlağanlıq halı da buna qoşulmuş olur. Və bəzi, əgər bu qalxanvari vəzin funksiyasının artmasının bir forması da Graves xəstəliyidir. Graves xəstəliyində isə əlavə olaraq göz almalarının önə doğru gəlməsi, gözlərin bərəlməsi ola bilir. Bəzən pasientlərə deyirəm, analizlərə əsasən, müayinələrə əsasən sizdə zəhərli zob var. Doktor, gözümdə ki, heç bir şikayət yoxdur. Adətən zəhərli zobu olanlarda göz bərəlir. Qabarır, bəli, hər zəhərli zoblarda göz bərəlməz. O yalnız Graves xəstəliyinə aiddir. Çünki Graves xəstəliyi zamanı antikorlar olur, xüsusi antitellər. O antitellər üçün hədəf orqan həm qalxanvari vəzi, həm gözdə göz alması arxası toxumalar olduğuna görə göz alması arxası toxumalarda ödəmləşərək gözü göz almasını önə doğru gətirir və bərəlmə şəklində özünü göstərir. Bəs ultrasəs müayinəsi necə görülür? Bəzən deyirlər ki, yanan zob deyirlər, yanan tiroid. Bəli, o adətən qalxanvari vəzin funksiyasının qanlanmasının artmasına zamanı olur. Qalxanvari vəzin Doppler müayinəsi zamanı qanlanma çox artılmış şəkildə görülür və bu da adətən haqlısız Graves xəstələrində, bəli, Graves xəstələrində görürük. Bir də zəhərli zob bu qalxanvari vəzin funksiyasının artması. Bu da el arasında ona görə belə adlandırılır ki, qalxanvari vəzi hormonlar o qədər çox qana atılır ki, qanı zəhərləmiş kimi olur. Və qalxanvari vəzi funksiyasının artması, yəni qanda qalxanvari vəzi hormonlarının, tiroid hormonlarının artmasının iki səbəbi ola bilər. Buna el arasında yalançı zəhərli zob və həqiqi zəhərli zob kimi deyirik. Həqiqi zəhərli zob nədir? Nə vaxt ki, qalxanvari vəzi hüceyrələri çox işləməyə başlar və çoxlu hormon ifraz edir. Bu zaman biz elə müalicə təyin edirik ki, həmin çox işləyən, fəaliyyət göstərən qalxanvari vəzi, tiroid vəzi toxumalarını bloklasın, çox işləməyə qoymasın. Və var yalançı zəhərli zoblarda nədir? Tiroiditlər zamanı bu autoimmun tiroidit ola bilər və yaxud da subakut tiroidit ola bilər. Bu tiroiditlərdə zamanı qalxanvari vəz hüceyrələri dağılmağa başlayır və dağıldıqda qana çoxlu miqdarda hormon atır. Yəni, belə bir müqayisə edək ki, bir şardır, içini su ilə doldurub üfürürük və həmin şarı iyni ilə partlatdıqda ətrafa çoxlu maye atılmış olur və qalxanvari vəz hüceyrələri dağıldıqca qana çoxlu hormon atmış olur. Həmin vaxtı da qanda yoxlayanda tiroid hormonları yüksəlmiş olur. Amma tiroid hormonlarının yüksəlməyinin səbəbi vəzin çox işləməyi deyil, hüceyrələrin dağılmalıdır. Və bu zaman müalicə yöntəmi çox fərqlidir. Qanda tiroid hormonları çox yüksək görsənsə də, klinik olaraq və laborator olaraq
tiroidun funksiyasının artması görsənsə de biz o zaman pasiyente tiroid funksiyasını bloklayan dermanlar yazmarıq. Çünkü səbəb başqadır. Ve o cür proseslerden sonra ilkin mərhələ zəhərli zob şeklinde olur. Qana çoxlu miqdarda hormon atılır. Sonra hormonlaşır. Hətta üçüncü mərhələ hipotiroidiyə belə girə bilir. Bu dağılan vəz hüceyrələrinin miqdarından asılı olarak dəyişir. Ve bu COVID dönemində ədəbiyyatlarda da çoxlu yayınlar oldu ve praktik olarak da gördüğümüz subakut tiridit çox görürük. Subakut tiridit qalxanvari vəzin iltihabıdır. Əslində nadir görülən xəstəlikdir. Amma COVID'dən sonra bunu çox gördük. Ümumiyyətlə qalxanvari vəzi bir orqandır və çoxlu damarları var. Hətta ən çox damarları olan orqanlardan biridir. Və həmin o virusun özü və yaxud da qalxanvari vəzi hüceyrələrinə təsir edərək onlarda iltihab yaratmış olur. İltihab yaradır və iltihab fonunda qalxanvari vəz hüceyrələri böyümüş olur, hüceyrələr dağılmağa başlayır, həmin o yalancı zəhərli zob səhnəsi əmələ gələ bilir və xəstələr çox vaxt və tipik xüsusiyyəti nədir? Qalxanvari vəz çox ağrılı olur. Yəni qalxanvari vəzə toxunduqda, hətta uzidə belə çox ağrılı olur qalxanvari vəz. Üstə gəl halsızlıq, əzginlik, temperatur yüksəlməsi də ola bilər və xəstələr çox vaxt səhvən lor həkimlə müraciət eləyərlər və yaxud da ki, digər mütəxəssislərə müraciət eləyərlər. Səbəb, çünki daha az rast gəlindiyinə görə çox vaxt pasiyentlər endokrinologa müraciət etməzlər. Amma yəni COVID-dən sonra, COVID-in sağaldıqdan sonra boğazınızda bir ağrı varsa, xüsusilə də ön nahiyəsinə toxunduqda, üstə gəl temperatur yüksəlməsi, halsızlıq, əskinlik, tər basma kimi şikayətiniz varsa, bu subakut tiridit, yəni qalxanvari vəzin iltihabı prosesi ola bilər. Qadınlar və kişilərdə rast gəlmə sıxlığı və yaxud xəstəliyin gedişatında bir fərqlilik görürük mü, doktor? Fərqlilik var, bəli. Qadınlarda daha çox rast gəlinir. Xüsusilə də tipotiriozun, yəni tənbəl zobun əsas səbəbi olan autoimmun tiridit, Hashimoto tiriditi daha çox qadınlarda rast gəlinir. Xüsusilə də 30-50 yaş aralığında. Və iş orasıdır ki, buna ana qız xəstəliyi də deyirlər. Çünki ailəsəl keçişli bir xəstəlikdir. Daha çox ana xətti ilə qızlarda müşahidə oluna bilər. Ona görə anada tiroid problemi varsa, qız övladınız varsa, Hashimoto tiriditi varsa, qız övladınız varsa onları da yoxlayın deyə tövsiyə edirik. Kişilərdə daha az rast gəlinir. Kişilərdə amma xüsusilə də düyünlü uğurlarda kanser xərçəng əmələ gəlmə riski daha yüksəkdir və ana qıza toxunmuşkən bir də hamiləlik dönəmində tiroid hormonlarının normada olmağı mütləqdir. Çünki uşağın santral mərkəzi sinir sisteminin inkişafında hətta gələcəkdə IQ-suna belə təsir eləyə bilir ananın tiroid hormonları və son bir neçə ilə qədər bütün hamiləlik planlayan və hamilə qadınlarda TSH-ın normativi deyirdi ki, mütləq 2.5-dən aşağı olsun. Amma aparılan tədqiqatlar göstərdi ki, TSH-ın hamiləlik planlayan qadınlarda və yaxud da hamilə qadınlarda 4-ə qədər olması nə uşağa, doğulacaq uşağa, nə də anaya bir problem yaratmaz. Yəni ona görə indi bütün hamilə planlayan və hamilə qadınların TSH-ını 2.5-dən aşağı salmağa çalışmırıq. Yəni əgər protokollar dəyişib o zaman. Bəli, bəli. Yəni Türk protokolları hələ ki 2.5-dən qalır. Son 3 ildə Amerika protokolları dəyişib, amma bir şərt var. Yəni istənilən halda TSH 2.5-dən yuxarı görüldüsə, ginekoloq bunu bir endokrinoloqa yönəltməlidir. Endokrinoloq qərar verməlidir. O da nəyə əsasən? Məsələn, xəstənin Hashimoto-su varsa, o zaman mütləq 2.5-dən aşağı salınmalıdır TSH. Əgər xəstənin Hashimoto tiriditi yoxdursa, 2.5-dən aşağı salmağa ehtiyac yoxdur. Hətta protokol belə qoyur ki, 4-ə qədər normaldır. 4-dən 8, 4-dən 10 arası həkimin ixtiyarına bıraxır ki, istəyirsən dərmana başla. Bəs təkrarlayan düşüklər varsa xəstədə? İstənilən halda, əgər xəstənin Hashimoto tiriditi yoxdursa, yəni antiteller negativdirsə, subklinik hipotiroiddirsə, subklinik hipotiroid hamilə qadınlarda əvvəl 2.5-dən yuxarı subklinik hipotiroid kimi dəyərləndirilir. İndi 4-dən yuxarı. Bəli. Aydın. Amma yenə deyirəm, yəni bu hər hamiləyə aid deyil. Bu, autoimmun proses varsa bir hamilə qadında və yaxud da hamiləlik planlayan qadda yenə 2.5-dən aşağı olmalıdır. Yox, heç bir problem yoxdursa, bir autoimmun
tiroidin autoimmun xəstəliyi yoxdursa, o zaman 4-dən aşağı olmağı da normal sayılır. Aydındır. Bizim son bir dəqiqəmiz var. Bəlkə hansısa sualı vermədim. Buyurun. Və bir sual verəcəm. Xərçəngə çevrilə bilərmi? Qısaca cavablandıraq. Sıradan bir düyün bir tiroid xəstəliyi xərçəngə çevrilə bilməz. İlk növbədə düyün olmalıdır. Hər düyün də xərçəngə çevriləz. Ümumiyyətlə, statistik olaraq bütün insanları rutin olaraq UZ eləsən, 50-60%-ində bir düyün çıxacaq. Ümumiyyətlə, düyünlərin 95%-i xoş xəstəli düyünlərdir. 5% bədxəstəli olan düyünlər var. Bu zamanda bədxəstəli olması yalnız ölçüsünə görə təyin etmirik biz. Əgər qalxanvari vəzi düyünündə kalsinat varsa, bərkilmiş zonalar varsa, kənarı kələ kötürdüsə, qanlanması çox artıqsa, yəni ultrasəs müayinəsində baxılır. Ultrasəs müayinəsində, bəli, o cür düyünlər artıq və yaxud da hipoexogen düyündürsə, o cür düyünlər bizə göstərir ki, bu düyün biopsiya olunmalıdır. Və biopsiya olunmamış, orada nə olub olmadığını bilmədən heç bir xəstə əməliyyata girməz. Onda belə bir sual yaranır ki, birdən toxunarsız, çevrilər nəsə pis şeyə, o düyün. Bir şey yoxdur. Bəli, bizdə millət deyir ki, xərçəngə bıçaq dəyilməz, iynə dəyilməz. Kəsinliklə o doğru bir fikir deyil. Çünki o düyün... Yəni xərçəng olmuş olsa belə, o biopsiya onun gedişatına təsir eləmir. Kəsinliklə etmir. Çünki gördüyümüz biopsiyaların çox hissəsi şübhələnsək belə normal gəlir. Yəni normal olan düyün niyə əməliyyat olunub və tam çıxarılsın ki, və xəstə ömür boyu hormonal müalicə alsın ki. Və yaxud da bir cərrah baxıb UZİ-də mən bundan şübhələnirəm deyib, biopsiyasız həmin əməliyyatı almağı da doğru deyil. Bu mənim şəxsi fikrim deyil, bu dünya tibbinin qoyduğu qaydadır. Düyün varsa, doktor, hansı aralıq, hansı sıxlıqla təqibdə olmalıdır elə o xəstələr? Elə düyün var ki, ildə bir dəfə, ya 2 ildən bir təqib olunsa bizə kifayət eləyir. Elə düyünlər var ki, şübhəli, məsələn, dediyim, kalsinat və yaxud da qısa zamanda böyülən düyünlər. Yəni strukturuna düyünlər, uyğun, yoxsa ölçüsünə uyğun olaraq qərar yalnız verirsiniz? Yalnız ölçüsünə uyğun deyil, strukturuna da uyğun olaraq. Bəzən daha sıx təqib, 3 aydan bir təqib istəyirik düyünlər. Bəzən, amma bəzən də olur ki, ildə bir dəfə kifayət eləyir. 2 ildən bir kifayət eləyir. Bəs hamiləlik vaxtı o düyünlər böyüyə bilərmi? Hamiləlik vaxtı böyüyə bilər. Hamiləlik vaxtı... Sonra təzdən yığılır öz-özünə, yoxsa elə böyük qalır? Yox, yox. Elə də qalmış olur. Yəni, ümumiyyətlə, bir də onu deyim, dünyada düyünün əritmək, dərman müalicəsi deyilə bilən bir anlayış yoxdur. Düyün heç vaxt əriməz, düyün dərmanla müalicə olunmaz. Aha, dərman içməyin mənası yoxdur o düyün. Əgər hormon normadadırsa, düyünə görə dərman təyin olunmaz. Bu artıq 2003-cü ildən bütün protokollardan çıxıb. Gülay xan, bir sual verəcəm sizə. Məsələn, bəzən biz görürük ki, götür, nə bilim, kanyakın içində qoz at, nə bilim, nə at qaranlıq yerdə saxla, 40 gün, 40 gecə sonra hər gün bir çay qaşığı və yaxud qurbağa ilə, zəli ilə müalicə edənlər var. Biz nə qədər yox desək də, yəni insanlar niyəsə düşünürlər ki, bu vəziyyətdən çıxış yoludur və təəssüf hissinə gedirəm ki, müraciət edənlər çoxdur. Yəni, sizin fikrinizi bilmək istəyirəm. Var mı dünyanın başqa bir ölkəsində qurbağa ilə zobu müalicə edən kimsiniz? Çox gülməli və çox absurd bir şeydir. Hətta pasiyentlər deyir ki, doktor, əvvəl UZİ elədilər, ultrasəs müayinəsi elədilər, düyün vardı, sonra yoxdur. Deyirəm, bu mümkün deyil. Yəni, öncədən olmayıb. Hətta dərmanla belə deyir, əvvəl düyün vardı, dərmanla müalicə elədilər, düyün əridi. Bu mümkün deyil. Dərmanla belə mümkün deyil. Yəni, qurbağı ilə heç mümkün olmayıb. Yəni, o dərmanı içirsənsə, ömürlü içməlisən. Elə bir şey yoxdur. Dərmanı düyünə görə içilməz. Dərman qalxanvari vəzin funksiyası azaldıqda qəbul olunur. Ki, məsələn, vəzi 100% çalışmalıdır, 75% çalışmalıdır, 25-ini kənardan veririk. Çox doğru. Və yaxud da elə vaxt olur, heç 100% də çalışmır. O zaman 100% olaraq kənardan tiroid hormonu veririk pasiyentə. Aydındır. Mən bir də istəyirəm bizim bu tiroidi ümumiyyətlə götürülən illər öncə çox əməliyyatlar olurdu. Gələn-gələnin tiroidini götürürlər. Mən nə üçün bunu çox yaxşı biləm. Çünki internatura dönəmim Topçubaşov adına Elmi Təhqiqat Cərrahi İnstitutundaydı və orada nə qədər xəstənin tiroid vəzi ümumiyyətlə götürüldüyünü biz görürdük. Bu haqda istəyirəm sizə bir neçə sual verim, amma ələli sırada tutunun sirləri var. Bəzən soruşurlar ki, doktor, nə yiyim ki, məni həm dadlı olsun, həm məni tox tutsun. Çalışmışam bu suala cavab verim. Gəlin, baxaq. Bugün sizə tez olsun, tox tutsun səhər yeməyi hazırlayacağım. İngrediyentlərimiz kefir, çiya toxumu, armud və ya hər hansı bir başqa meyvə və bir az da qoz və ya fındıq əzməsi.
chia toxumunu kefirlə qarışdırıb 20 dəqiqə saxlayırıq. Tez olsun, tox tutsun, səhər yeməyimiz hazırdır. Nuş olsun. Güdən davam edir dostlar. Suallarınız varsa 012 404 3110 nömrəsi aktivdir. Biz bugün tiroid problemlərindən danışırıq. Qonağımız HP Güvən Klinikasının endokrinoloq doktor Gülay Həsən qızı bizim studiyamızdadır. Doktor, tiroidi götürülən xəstələrdən danışaq ümumiyyətlə yoxdur bəs. Onlar bir ömür boyu dərman içməyə məhkumdular mı? Ömür boyu dərman qəbul etməlidirlər, hər gün dərman qəbul etməlidirlər və bunu çox gözəldir. Bəzən pasiyentlər gəlir, çox böyük dozalarda tiroid hormonları, adətən pasiyent 100 mikroqram və 100 mikroqramın üzərində tiroid hormonu qəbul edirsə, deyirik ki, demək olar ki, vəziniz işləmir. Böyük dozalarda tiroid hormonları qəbul etməyinə baxmayaraq, gəlirik ki, hormonlar yerində deyil, TSH-lar çox yüksək və belə bir söz deyilir, doktor, heç kəs mənim TSH-ımı normallaşdıra bilmir. Tiroid hormonlarının qəbulu qaydaları var ki, o qaydalara mütləq riayət etmək lazımdır. Birinci, tiroid hormonları qəbul edən pasiyentlər dərmanı mütləq səhər ac qarına qəbul etməlidir. Mədəm xəstədir, bağırsağım xəstədir, mən səhər dərmanı içmirəm demək doğru deyil. Tiroid hormonları mədə bağırsaq problemi yaratmaz. Mədə bağırsaq probleminiz varsa onu müalicə edin. Çoxu südlə içir ki, ac qarnı içərək mədəmə toxunar. Südlə içmək olmaz, su ilə qəbul olunmalıdır. Qəbuldan sonra yarım saatdan tez sudan başqa heç bir şey yiyib içmək olmaz. İkinci, dərmanı əzərək qəbul etmək olmaz. Üçüncü, dərmanın saxlanılma qaydasına mütləq riayət olunmalıdır. Soyuducuda saxlamaq olmaz, nəm mühitdə saxlamaq olmaz. Və ən önəmlisi, bəzi qrup preparatlar vardır ki, o preparatlar tiroid hormonları tabletlərinin sorulmasını pozarlar. Məsələn, mədə qoruyuculardır, kalsi preparatlarıdır, qan artıran dərmanlardır, bəzi antidepressantlardır. Onlarla tiroid hormonlarının qəbulu arasında ən azı 4 saat fasilə olması lazımdır. Ona görə tiroid hormonu qəbul edən pasiyentlərimə adətən deyirəm ki, əgər nə zamansa bir mütəxəssis sizə günün birinci yarısında səhər saatlarında yeni bir dərman təyin edərsə, ya həkiminizə tiroid hormonu qəbul etdiyinizi söyləyin və yaxud da mənə bildirin, çünki bəzən o dərmanları sürüşdürməli olur. Çünki tiroid hormonunu başqa cür qəbul edə bilmirik. Bəs tiroid dərmanı içiriksə, neçə müddətdən bir qanda TSH hormonuna baxdırmalıyıq? Tamam, bu da əla. Əgər hamilə qadındırsa, mütləq 4 həftədən bir TSH hormonu yoxlanılması şərtdir. Ən azı 24 həftəsinə qədər. 24 həftəsindən sonra 6 həftədən bir də yoxlaya bilirik. Əgər hamilə qadın deyilsə, o zaman yoxlanılma aralığı son dəfə verilən hormon səviyyəsindən və dərman dozunda dəyişiklik olub-olmayıb mı ondan asılıdır. Tutaq ki, aylardır, illərdir, dərmanı eyni dozada qəbul edirsiniz və hər dəfə yoxlayanda tiroid hormonları tam ideal normada gəlirsə, çəkinizdə ciddi bir dəyişiklik yoxdursa, özünüzü pis hiss etmirsə, 6 aydan bir də yoxlasanız kifayətdir. Yox, əgər son dəfə tiroid hormonunuz normada gəlməyibsə və yaxud da doktorunuz doz ayarlanması edibsə və yaxud da özünüzü səbəbsiz yeri pis hiss eləyirsinizsə, o zaman 6-8 həftəlik aralıqlardan tiroid hormonları yoxlanılmalıdır. Çünki biz ona əsasən dərman dozunu tənzimləyirik. Aha. Gülay xanım, belə bir sual da verəcəm. Burada həkimlərin də fikri biraz haçalanır. Tiroid hormonu və qida əlavələri, selin, maqneziyum, D vitamini və s. Ümumiyyətlə, sən tiroidin varsa, mütləq ildə 2 dəfə 2-3 ay selin qəbul etməlisən deyə bir fikir var. Siz nə düşünürsünüz bu haqda? Təcrübə nə göstərir? Tamam, mən təcrübəmi deməyim, mən tədqiqatları deyim, nə göstərir. Çünki təcrübəmdə heç vaxt selin təyin etməmişəm. Etməmsiniz. Xeyr. Deməli, selin ümumiyyətlə tiroid toxumasında çox önəmli bir elementdir.
Yəni tiroid toxumasında küllü miqdarda selen var. Həmçinin tiroid toxumasında bəzi fermentləri aktivləşdirən maddələrə selenin təsiri var. Belə deyək, tiroid vəzindəki fermentləri aktivləşdirir selen. Amma selen o qədər qidada var ki, yəni siz də bunu çox yaxşı bilirsiniz. Bunu 2 dənə Braziliya cevizi. Çox doğru. Onu da qiyməti elədi ki, Allah göstərməsin. Toyuqda belə bol-bol, hinduşka ətində belə bol-bol selen var. Ümumiyyətlə, əvvəl bəzi tədqiqatlar var idi ki, və söhbət autoimmun tiriditdən gedir. Yəni, hər tiroid xəstəliyindən getmir, Hashimoto tiriditindən gedir. Bəzi tədqiqatlar bizə göstərdi ki, bəli, selen qəbulu, günə 100-200 mikroqram selen qəbulu tiroid antikorları, antiteponu azaldır. Sonra bəzi bir çox tədqiqatlar bizə göstərdi ki, biz antitirləri azaltmaqla nə əldə edirik ki, əgər selen hipotiroidinin qarşısını ala bilmirsə, nə mənası var? Nə mənası var qəbul etməyi? Ona görə son il, ümumiyyətlə, heç bir protokollara daxil deyildi selen qəbulu. Uzman çalışmalardı, vardı belə, tədqiqatlar vardı. Və son illərdə də belə deyildi ki, qərar verildi ki, autoimmun tiriditdə, Hashimoto tiriditində rutin olaraq selen qəbuluna ehtiyac yoxdur və tövsiyə olunmadı. Yeganə tiroid xəstəliklərində selenin bir yeri var. Əgər xəstədə Graves xəstəliyində zəhərli zobda tiroid oftalmopatiyası varsa, yəni göz bərəlibsə, o zaman selen verməklə bərəlməni bir az önləmək olur. Önləmək deyəndə müalicə etmək olur. Orada da bir şərt var. Hər xəstəyə də selen verilməz. Tutaq ki, mən adətən Graves oftalmopatiyası olan xəstələrin hamısında selenə baxaram. Əgər selen çatışmazlığı varsa, onu yerinə qoymaqla tiroid oftalmopatiyasının müalicəsində kömək etmiş oluruz. Və xəstələrin də hamısına baxıram. Baxdığım xəstələrin indiyə qədər bir-ikisində selen çatışmazlığı görmüşəm. Yəni, hamıda qayət normaldır selen. Amma selenin fərqi olaraq D vitamini hamıda aşağıdır. O necə təsir edir tiroid funksiyasına? Ümumiyyətlə, D vitamini mövzusunda fikrim çox fərqlidir. Çünki D vitamini tiroid oldu, olmadı, tiroid problemi mütləq qəbul olunmalı. Bədənin elə bir reseptor, elə bir toxuması yoxdur ki, orada vitamin D reseptoru olmasın. Sümükdən, gözdən, bronxlardan, ağciyərlərdən tutmuş, ta ki tiroid toxumasına qədər vitamin D reseptoru var. Çünki mən elmi çalışmaları oxudum ki, D vitamini aşağı olanlarda antitepolar çox yüksək gəlir. Belə deyək, ümumiyyətlə və bir-birindən əlaqədardır. Hashimoto-su olanlarda vitamin D əksikliyi daha çox rast gəlir. Vitamin D əksikliyi olanlarda da Hashimoto autoimmun xəstəliyi olduğuna görə pasiyentlər deyir ki, tamam, bu antiselləri düzəltmək olmur. Bəs neynəyək? Neynəmək olar? Sadəcə olaraq, immun sistemi normada saxlamaq. İmmun sistemi normada saxlamaq, sağlıqlı qidalanmaq, keyfiyyətli gecə yuxusu, fiziki aktiv hərəkətdə olmaq, bacarırıqsa emosional stresdən uzaq olmaq və vitamin D-mizi normada saxlamaq. Və sağlam bağırsaq. Sağlam bağırsaq. Təbii ki. Var mı vaxtımız? Bitdi, səhv etmirəmsə. Bir dəqiqəmiz var. HP Güvən Klinikası endokrinoloq doktor Gülay Həsənqızı studiyamızın qonağıydı. Dostlar, mən təşəkkür edirəm sizə. Məncə çox məhsuldar başladıq bu həftəyə, çünki çox faydalı məlumatlar verildi. Əminəm ki, tamaşaçılar da maksimum yararlanacaq və doğru həkimə gedəcəklər. Tiroid problemlərindən danışdıq, amma siz istənilən hormonal problemlə müraciət edə bilərsiniz. Məhz doktor Gülay Həsənqızına sosial mediada da kifayət qədər aktivdir, kifayət qədər paylaşıma açıq həkimdir. Videolarını izləyir, sevə-sevə həm həkimlər, həm pasiyentlər. Çox sağ olun, təşəkkür edirəm sizə. Sizə təşəkkür edirəm, dostlar, bizi izlədiyiniz üçün. Hər kəsə xoş əhval ruhiyyəli, xoş hadisələrlə dolu, bol qazanclı bir həftə arzu edirəm. Əsas odur, canınız sağlam, işiniz avand olsun. Sabah yenə görüşərik. Hələlik.